الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له فمن يضلله فلا هادي له نشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن سيدنا محمدا عبده وحبيبه ورسوله أما بعد فيا عباد الله اتقوا الله وأطيعوه إن الله مع الذين اتقوا والذين هم محسنون قال الله تعالى في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وما ينطق عن الهوى إن هو إلا وحي يوحى صدق الله العظيم محترم müminler, değerli kardeşler, bugünkü hutbemizin mevzusu hadisler barəsindədir. Daha doğrusu, karşımıza çıkan hadislere nece bakmalıyıq? Hadislere nece münasibet göstermeliyik? Bu hususta olacaktır inşallah. Müslüman olan kəs Peygamberinin sözlerine saygılı ve hürmetkar insandır. Çünkü hadisler Resulullah Aleyhisselam'ın nefesini aramızda her daim yaşadan ve yolumuzu aydınlatan bir ışıktır. Sünne olmasaydı hiçbirimiz Kur'an'ı anlayabilmezdik diyen İmam Ebu Hanife rahmetullahi aleyhin bildirdiği kimi hadis ve sünne bizim için her şeydir. Hadislere sıravi bir insanın sözüymüş kimi bakmak, manasını başa düşmeyende de ya da sərf eləmeyende, eşi bu dövrdə belə şey olar mı kimi həddini aşan sözler danışmaq bir müsəlmana, mən müsəlmanam deyən birinə əsla yaraşmaz. Yaxşı müsəlman ağlına ilişən bir hədislə rastlaşdığı zaman onun həqiqətən Peyğəmbər sözü olub olmadığını araşdırmalıdır. Əgər bu sözün hədis olduğunu öyrəndikdən sonra onu baş tacı edə bilmirsə, yenə işini, içini bir şübhə narahat edirsə, o zaman da o hədisin nə mənaya gəldiyini bilən birinə soruşmalı və qəlbini huzura qovuşdurmalıdır. Çünki hədislər əsla gərəksiz və əhəmiyyətsiz görülməməlidir. Bəzi insanlar anlayışına, zehniyyətinə uymayan bir sözün ayə veya hədis olduğunu öyrəndikdə dirənməyi bırakıp susur. Elhamdülillah bu da bir yerləyişdir. Fəqət bəzi insanlar da olur ki, anlamaqda çətinlik çəkdikləri hədislər qarşısında eyni təslimiyyəti göstərə bilmirlər. Hədis haqqında yetəri qədər bilgisi olmadığı halda ağıllarına uymayan bir sözü Hazreti Peygamber'in demeyeceğini düşünürler. Hatta biraz daha haddi aşarak sahih deyilen bir hadis hakkında böyle bir şey olmaz, bu uydurmadır diye bilirler ve hadise karşı lağeyt, sehlenkar ve lağ hareketli bir davranış sergileyebilirler. Böyle bir davranıştan Allah bizi ve bütün müminler korusun. Kardeşler, hadislere əhəmiyyət verməmə xəstəliyi tezə bir xəstəlik deyil, tarixi xeyri köhnədir. Səhabələrdən Übadə bin Samit radiyallahu anh, Hz. Peyğəmbərin yasaqladığı bir alış-veriş şəklindən bəhs eləyərkən, həmin məclisdə olan bir nəfər özünün fərqli bir görüşünü irəli sürür. Peyğəmbər hədisi söylənir, Peyğəmbər bunu bu şəkildə qadağan eləyib, belə əmr eləyib, adam öz fikrini söylüyor, mən belə düşünürəm deyir. Adamın bu davranışı Hazreti Übadəni qəzəbləndirir və dərhal ayağa qalxaraq, qəti şəkillə səninlə eyni damın altında otura bilmərəm deyərək oranı tərk eləyir. Müslüman olduğunu söyləyən birinin Hazreti Peyğəmbər Aleyhisselamın bir əmrini eşitdiyi halda ondan fərqli düşündüyünü irəli sürməsi Əshab-ı kiramın da qəbul edib xoş görə bilməyəcək bir hərəkət deyildi. Əsla qəbul edə bilməzdilər. Həmçinin alimlərimizin də qəbul edə biləcək bir hərəkət deyildi. İmam Şafi rəhmətullah aleyhin iştirak elədiyi bir məclisdə
Mecliste olanlardan biri İmam Şafii rahmetullahi aleyh'ten bir mesele hakkında soruşur. İmam Şafii de Resulullah sallallahu aleyhi ve sellem böyle buyurdu deyir. Adam deyir ki sen ne düşünürsen ben senin fikrimi soruşuram. İmam Şafii deyir ki adam sen beni kilisede papaz mı zannedin benim fikrimi soruşursan? Ben sana Resulullah böyle buyurdu deyirəm. Sen bana senin fikrin nedir diye soruşursan. Kardeşler, müçtehitlerimiz, alimlerimiz, arkasından yoluyla gittiğimiz insanların yolu bu idi. Kur'an'a ve sünneye möhkem bağlanmak, sarılmak. Çünkü o insanlar çok güzel bilirdiler ki Kur'an-ı Kerim'in izahı, açıklaması hadislerdir. Peygamber Aleyhisselam'ın sünnesidir. Yani alim olarak gördüğümüz insanların davranışı bundan ibarettir. Yoksa bugün alim adı altında, dırnak içerisinde alim adıyla ortalıkta hadis, Kur'an, hadise gerek yoktur, Kur'an'la gidilmelidir. Kur'an Müslümanı diye ortalarda fırlanan, dolaşan insanların niyetini bu meselelerden başa düşmemiz mümkündür. Tebe-i Tabi'ün alimlerinden Medineli fekih ve hadis alimi İbn Ebu Zib rahmetullahi aleyh adında bir alim var idi. Süfyan-ı Sövri, Abdullah İbn Mübarek, Yahya el-Gattan kimi meşhur alimlere hadis okutmuş bir zat idi. Sade bir hayat yaşayar, haksızlık karşısında susmaz, hakkı demekten de çekinmezdi. Onun da iştirak elediği bir mecliste, onun özünün de ravisi olduğu bir hadis üzerinden söhbet yedirdi. Hadiste yakını öldürülen biri ya diyeti kabul eder veya katile kısas uygulanar buyrulurdu. Meclistekilerden biri ona, alime, sen bu hadisi tetbik etmeyin taraftarısan diye soruşur. İbn Ebu Zib gazeplenerek adamı bile danlayır. Ben Resulullah'ın hadisini rivayet ediyorum. Sen bana bunu uygulamanın taraftarısan diye soruşursan, elbette onunla emel edeceğim. Bu hadisi tetbik etmek hem bana hem de onu eşiden herkese ferzdir diye buyurdu. Sonra da Resulullah Aleyhisselam'ın Müslümanlar için ne mena başladığını anlatmaya başladı. Allah Teala'nın onu insanların arasından seçtiğini, Müslümanları Resulü sayesinde doğru yola yönlendirdiğini, Müslümanların da Hazreti Peygamber Aleyhisselam'a ürekleri istese de istemese de uymak mecburiyetinde olduklarından uzun uzadıya bahsedildi. Kardeşler, bu mevzuda gelen hadislerden biri de Hazreti Peygamber Aleyhisselam'ın haberdarlık mahiyetinde hadisi böyle buyurur. Sizden birine emrelediğim veya qadağan ettiğim bir şey söylendikdə asla söykendiği yerden biz onu bunu bilmirik. Sadece Allah'ın kitabında gördüğümüze tabi olarak dediğini görmüyüm. Sizden birine emrettiğim veya qadağan ettiğim bir şey söylendikdə asla söykendiği yerden biz onu bunu bilmirik. Sadece Allah'ın kitabında gördüğümüze tabi olarak dediğini görmüyüm diye buyurur. Bunu Peygamberimiz sallallahu aleyhi ve sellem 1400 yıl bundan evvel haberdarlığını edipti kardeşler. Ayet-i Kerime'de de Necm suresinin 3-4. Ayelerinde de Allah Teala buyurur ki o peygamber keyfi isteyeni havadan danışmır. Bu ancak ona Allah tarafından telgin edilen bir vahidir. Peygamberin danıştığı hiçbir söz kardeşler havadan keyfi isteyen değil. Ona telgin olunur o danışır. Allah tarafından telgin olunur o danışır. Hadisler bu mahiyettedir kardeşler. Peygamber Aleyhisselam'ın sünnesi bu mahiyettedir. Bu haberdarlıklar Kur'an-ı Kerim'in öz başına değil, Peygamber'in izah desteğiyle anlaşılabileceğini açık şekilde göstermektedir. Ve hemçinin ortaya belesi fitnelerin çıkacağını da önceden haber vermektedir. Değerli kardeşler, ister sahabeler, isterse de alimler, yani bu işin ciddiyetini bilen, yani din işinin ciddiyetini bilen, din anlayışı olan kesler, nakl olunan hadislere ehemmiyet verilmeyip ciddiyete alınmadığını görende haklı olarak gazeplenerdiler.
canlarından da əziz gördükleri Hazreti Peygamber Aleyhisselam'ın hədislərinə səhlənkarlıq görəndə bunu həzm edə bilmirdilər. Belələrinə hədisləri aşağı görənlərin aşağı görülməyi haqq etdiklərini göstərərdilər. İnsanın dini həyatını alt-üst edə biləcəyini düşündükləri belə davranışlar qarşısında verilməsi gərəkən cavabı verməkdən də çəkinmədilər. Hədislərə qarşı laqeydlik və səhlənkarlıq göstərilməsi, aşağı görülməsi böyüklərimizi bu qədər narahat edərdi. Bir adamın həm əhl-i sünnədən olduğunu iddia edib, həm də sünnəyə, hədisə əhəmiyyət verməməsinə məna verə bilmirdilər və bunu da qəbul edə bilmirdilər. Çünki qardaşlar, hədis demək din deməkdir. Allahın Rəsulu bir mövzuda bir görüş bildiribsə, müsəlmanın onu qəbul etməməsi, ağlına daha uyğun başqa bir görüş axtarması mümkün olan bir şey deyil. Çünki heç bir müminin buna haqqı yoxdur. Resulullah Aleyhisselam səhih bir hədisində mənim ortaya qoyduğum şeylərə nəfsani arzuları boyun əyməyən kimsə mümin ola bilməz deyərək ona qeyd şərtsiz uyulması gərəkdiyini bildirmişdir. Əgər bir müsəlman Peyğəmbərinin verdiyi bir hökum qarşısında içində bir narahatlıq, buruqluq hiss eləyirsə dərhal qəlbini təmirə başlamalıdır və qəlbində sağalmaz bir xəstəliyin əmələ gəldiyini, dünyasını və ahirətini itirmək üzrə olduğunu düşünməlidir. Çünki hədis din deməkdir. Ağzından çıxan sözün dinə uyğun olduğunu bilməyən şəxs ağzını açmamalıdır. Açarsa Allahı və Rasulullahı incidəcəyini də bilməlidir, bunu da hesaba qatmalıdır. Yaxşı bir mümin hədisləri baş tacı edər. Onların ilahi sirlərin xəzinəsi, Rəbbani hikmətlərin qaynağı olduğunu bilər. Yaxşı bir mümin insan ağlının qavraya bilmədiyi bir çox həqiqətlərin Rəsul-i Əkrəmə öyrədildiyini qəbul edər və qəlbini hədislərin sonsuz dərinliyinə təslim eləyər. Bu həqiqi mümindən, həqiqi müsəlmandan söhbət gedir. Qardaşlar, xutbənin sonunda bir elanı da diqqətinizə çatdırmaq istəyirəm. Məscidlərimizin hamısında bilirsiniz ki, Qur'an-ı Kerim öyrətmə kursları var. Qur'an-ı Kerimlə bərabər dini biliklərimizi övladlarımıza öyrətməyə çalışırıq. Digər vaxtlarda, məktəblərdə dərs olan vaxtlarda bu müraciəti edən vaxtı orta məktəb dərsləri ilə əlaqəli və uşaqlarımızı əlavə məşğələlərin göndərilməsinə əlaqəli müxtəlif bəhanələrlə uşaqlarımızın məscidlərə təşkil olunmuş Qur'an-ı Kerim kurslarına göndərilməsi ləngiyir, problemlərimiz olur. Yay tətilindəyik və yay tətilinin bitməsinə bir ay müddətimiz qalır. Qardaşlar, bu laqeydliyi, bu əksikliyi hələ də yaşamaqdayıq. Yetəri qədər istədiyimiz səviyyədə biz bunu görmürük. Uşaqlarımızın məscidlərdəki Qur'an-ı Kerim kurslarına davamiyyətində böyük bir zəiflik müşahidə edirik. Əlimizdən gələni eləməyə çalışırıq. Amma uşaqlarımızın dini biliklərini öyrənmələrini, Qur'an-ı Kerimi öyrənmələrini cəmaat olaraq, valideyn olaraq hər birimiz, hər biriniz önəmli bir vəzifə olaraq görməniz lazımdır. Qardaşlar, övladlarımız kiçik yaşından etibarən dini biliklərini öyrənməsi, Qur'an-ı Kerimi öyrənməsi, dini biliklərinə yiyələnməsi lazımdır. Çünki gələcəkləri üçün çalışdığımız qədər ahirət üçün çalışmamız lazımdır. Allah Teala'nın acından ölən heç bir varlığı yoxdur. Allah Teala ruzini qismət eləyəcəkdir qardaşlar. Gələcək necə olacaq deyə bir narahatçılığımız var. Gələcək həyatını necə quracaq, hansı işlə məşğul olacaq, mən olmayanda ailəsini dolandıra biləcəkmi deyə bir narahatçılığımız var. Amma qardaşlar, hər birimizin gedəcəyimiz bir yer var, imanla əlaqəli, ahirət dünyamız var. Övladımın ahirət dünyası necə olacaq? Məscidə, ibadətə sevgisi hansı səviyyədədir? Qur'an-ı Kerimlə yaxınlığı hansı səviyyədədir? Bunları düşünməmiz lazımdır. Qardaşlar, məscid məsələsinə əhəmiyyət verməmiz lazımdır. Kiçik yaşdan, körpə yaşından etibarən övladlarımızın qəlbini məscidə bağlamamız lazımdır. 3 yaşında, 4 yaşında məscidə gətirmək hünər deyil. 3 yaşında, 4 yaşında, 5 yaşında məscidə gətiririk. 15 yaşında gələndə məscidə gətirməmiz mümkün vəziyyətə gəlmir artıq da. Bacara bilmirik, bağlaya bilmirik. Kiçik yaşdan etibarən o sevgini qazandırıb sonuna qədər ona nəzarət eləməmiz lazımdır.
5-6 il bundan qabaq danışdığım bir Hristiyanın övladını məscidinə, kilsəsinə hansı səviyyədə bağladığını göstərən bir ibrətli hadisəni danışmışdım. Onu paylaşım sizlərlə bərabər yekunlaşdırım inşallah. Qardaşlar, dininə ən çox bağlı olan din mənsubu bizlərik, müsəlmanlarıq. Amma bir Hristiyan, bir Yahudi də öz övladını, öz ibadətxanasına bağlamaqdan ötəri ayrı səylərə başvurur. Bir Hristiyan övladı kilsəni və kilsədə oturan papazı sevməsi üçün nələrə əl atır? Bir dənə misal verəcəm sadəcə olaraq. Övladı ilə bərabər dükana gedir. Övladının seçib bəyəndiyi bir oyuncağı görür. Övladı bu oyuncağı çox bəyəndi deyə düşünür. Ona sarılır, onu almır. Övladını gətirir evə. Daha sonra gedir o oyuncağı alır. Aparır kilsəyə, o oyuncağı verir papaza. Daha sonra övladını kilsəyə aparır. Kilsəyə aparandan sonra papaz o uşağın o çox sevdiyi, bağlandığı, qucaqladığı oyuncağı papaz ona verir kilsədə. Və uşaq ən çox sevdiyi, xoşuna gələn oyuncağı kilsədən papazdan alır. Və ondan sonra kilsəyə bağlanmağa başlayır. Qardaşlar, bu bir Hristiyanın övladını məscidə bağlaması üçün bir yoldur, metoddur. Övladlarımızın, gələcəyimizin, könüllərinin məscidə bağlanması üçün qardaşlar, əlimizdən gələni etməyə biz də çalışaq inşallah. Məscidlərimizin hamısında Qur'an-ı Kerim kurslarımız var. Rayon məscidlərində, kənd məscidlərinin hamısında var. Yaxın olan, rahat olan yerlərə göndərməyə çalışaq inşallah. Məktəb başlamasına çox az bir müddət qalıb. Biz əlimizdən gələni eləyəcəyik, siz də əlinizdən gələni eləyin inşallah. Həm xutbə ilə, xutbə mövzusu ilə əlaqəli dediyimiz məsələlərə diqqət eləyək, həm də sonunda xatırlatdığımız Quran kursları ilə əlaqəli məsələlərə diqqət eləyin qardaşlar inşallah. Ələ innə əhsənəl kələm və əbləğən